Allah xəta nöqsanlarımızı bağışlasın aramızda. Əgər hər kəs qəzəbindən atıya anıya qışqırıbsa, Allah uzaq eləsin, atıya anıya əl qaldıranlar var. İnanın, aqibət çox çətin olara. Ana, ata, Tanrı tərəfindən ən böyük verilən neymətdir. Ata-ana dünyasını dəyişəndən sonra sən illərlə də zarıyasan, ağlayasan, ona etdiyin zülmü bağışlasın, bağışlamaz. Hətta Peyğəmbərimizin dövründə bir nəfər 40 ilə yaxın xəstə olan anasını belində, kürəyində gəzdirir. Və Peyğəmbərin Peyğəmbərlik müddətində gəlir, Ya Rasulallah, mən 40 ilə yaxındır ki, atamı, anamı kürəyimdə daşımışam. Mən analıq haqqımı icra etmişəm mi? Həzrət buyurur, bir gecə oyaq qalıb sübhə qədər sənə nəvaziş etməsinin əvəzi bərabəri döyür.